Gördüyünüz il ərzində keçirdiyiniz elmi konfransların ən mühümdən, ən sıradan olmayanından keçirdim. Bizim baş mətbuat qurbanından, dövlət mətbuat qurbanının 150 münasibəti ilə elmi konfrans keçirdik. Elmi konfranslar vəzifəsindən fəaliyyətə başlamasından günümüzə və olan tarihində bir elmi baxış görəcəksiniz. Və bu istiqamətdə mən elma məhərəm okudum. Onların təhərinin əhtarına gedirəm. Bütün bu materialların hamısını əsəkdirən slayda qarabıyım, onu izləmək imkanında olacaq. Bu günlərdə biz jurnalizm sahəsində görüşəndirmiş insanlıqdan ayrılıb, tarihə konuşmanın xaricilik edilmişdir. Biz tanıqlar, gelin tarifində olan sıraşmalarına ayrıldık. Ona göre de bu anlamda tercih ki, hem hastalardan bağlı bedelenen sizin yeni değişme olduğunu görmeyin. Ne kadar biz son olduğunu bunu geçirdik. Düşünüyorum ki biz bir saat verdiğinde bu konum benim anlamdan bağlı, bedelenen bağlı biliyorsunuzlar bizi, milletimizden, halimizden, Efendimizin tarihinden ve bizim yolundan bağlı fikir görüşmesi hatta edecektir. Aziz dostlar, Azerbaycan Fethi, onun adı ise Azerbaycan Halk Cumhuriyeti'nin yargıcılarıdır. Bütünlükte Azerbaycan adına ülkemizin şimalında Azerbaycan Halk Cumhuriyeti'nin büyük böyle tarihleri evvelleştirdiler. Vətənin bu hissəsini Azərbaycan mədəni qurdular və yaranan müstəqil müasir dövlətimizi Respublikamızı Azərbaycan adlandıra bilirlər. Şimdi olan şərtlər, qərbdən, cənabdan, hər tərəfdən ağır basına olmasına baxmayaraq bu adı vətənimizin adına bir dövlət adışını yazmağı və yaşamağı bacarıqlar. Allah onlara bir rəhmət eləsin. Bu baxımdan bu adı bizə yadigar. Mən düşünürəm ki, eyni zamanda nə qədər dövlətimizin adı ki bizim üçün dövlətlərsiz olsa da, eyni dərəcədə bu qəzifin asılı bizim üçün dövlətlərsizdir. Cumhuriyyət xadimlərini bizə yadigar. Cumhuriyyət xadimləri hərəsi bir yerdə, hərəsi bir orada nəsillərin təyinlən olmasına baxmayaraq, onları Azərbaycan, müqəddəs Azərbaycan adını birləşdirir. Bu adın təntənəsi olunan mübarizə qarşıdır. Və buna görə də ailələrinə, nəsillərinə, tərqlərinə olaraq bütün Azərbaycan xidmət edədilər, məhdu orqanına Azərbaycan adını qoyurlar ki, hər şey Azərbaycan vətəndaşı, bu yurdun, bu ölkənin hər bir oxucusu, hər gün əlinə bu qəzeti götürəndə Azərbaycan sözünü görürsün. O söz əbəzləşsin, beynlərə girsin, bilgilərə daha işləsin. Buna görə də bu ad, bu vəzifin adı, vəzifin özü bizə Cumhuriyyət adlarının müqəddəs anlamaları olduğu üçün son dərəcə qiymətdir. Və mən çıxışı yerlərdə də xahiş edirəm. Biz bir saat ərzində yoldan çıxışımızı etmək edirik. 5-7 dəqiqəli çıxışlarımızın bu istiqamətdə bu sözlərini sınırlar. Mən bu konferansın sıradan olmadığını sevindirəm ki, bir sünürlərə deyəm. Amma onun başqa tərəflərində var. Başqa tərəflərində ibarətdir ki, qarşımda çıxış edərkən mən bir mənəvi rahatlıq keçirirəm ki, əlmə bir dəfə imkan düşəndə ki, biz təqvimi buraxaq, ölkənin təqvimi Cumhuriyyətə həzq olunan, yəni bunu Cumhuriyyət Şurasının əməkdaşları, bunların artıq onları təhlərlə qəbul edəm və çox məmnunam ki, mən Cumhuriyyətin görkəmli dövlət adımlarının sırasına Üzeyir Bey, Aş Bey'in adını saldırdım və orada onun portreti, orada onun tərcüməyə alıq etdi. Çox təəssüf ki, müqavimətlərlə rastlaşdım. O müqavimətlərə müqavimət göstərmək mənim həyatımın mənasıdır. Orada da müqavimət göstərə bildim və görürsünüz ki, Azərbaycan Xalq Cumhuriyyətinin görkəmli dövlət adımlarının
12 ay üçün, 12 nəfər seçəndə mən Zeyir bəy, Hacı bəy onlarını o sıraya saldıra bildim və millətimiz tanış oldu. Həqiqətən də Zeyir bəy, Hacı bəy ilə Azərbaycan Xalq Cümhuriyyətinin görkəmli dövlət xadimidir. İliklə qanlı qədər Azərbaycançıdır və bu qəzeti Reytonun onun ailəsinin bizim millətimizə yarayır. Dahil Zeyir bəy, Hacı bəyinin adı var bu qəzeti. Bax, bu baxımdan da mən tarixçilərə öz tərəfindən tövsiyə olaraq bildirmək istəyirəm ki, bu qəzet bayaq dediyim birinci ciddi çağırışdan sözlər edən qiymətdən sonra Üzeyir bəy yadiyar olmuşu bizə çox qiymətlidir. Kim Üzeyir bəyə vəziyyələyəcək? Hansı sahələrdə vəraz olacaq? Bu, tarixdən çətin suallarından biridir. Bak, yüz illər lazımdır, həvz olacaq bu şəxsiyyətlər bu sualdır, olmalıdır. Amma hər birbirində bu sözü deyən dahil üzərindən Azərbaycan qəzetində o səviyyə çıxartdı ki, o milləti ayatsın, milləti ayaq oluşdursun və millətə anlatsın ki, tayfamız da, nəslimiz də, onun məhsul olduğumuz yerlər, bunlar hamısı əfsanədir. Azərbaycan adına bu amala xidmət etmək lazımdır. Yəni, o işi o kişilər bacardırlar. Siz sizlərindən baxsanız, Üzeyir bəyə də baxın, öbürlərə də baxın, Koyskaya da baxın, Məhmədəvdə də baxın, Əlbəldə bəy Toşbaşova. Görəcəksiniz, bunlar Azərbaycan hərsi bir görüşəsindən. Amma bunları bir aman birləşdirir. Azərbaycan. Və bu baxımdan da Azərbaycan qərisi bizim üçün onları yadıya vurmuş, xüsusilə qiymətlidir. Və mən Cumhuriyyət dövlətinin səfi ilə araşdırmaları zamanı çox əlləşdik tarixin sənədlərində parlamentin son iclasının gelişini tapamadım. Onu da 2-3 iclasında mətbuat sənədlərini tapdım ki, o iclasın gelişini. Yəni, bizim qəzetimiz, Azərbaycan qəzeti, o dövrə son dərəcə qiymətli mənbərdir. Qiymətli mənbərdir, çünki onun səhifələrində çıxan məqalələrin arxasında Azərbaycan deyən, onun üçün canını qurban verən bizim böyük dövlət adamlarını ürəyə görür. Bax, bu baxımdan Azərbaycan qərisinin o ildəki nömrələri, sayıları bizim üçün xüsusilə qiymətlidir. Və bu baxımdan da o dövrə bir xeyli böyle çıxışlar salmışım. Mən çıxışları da edirəm. Əsas mahiyyət biləsinlər. Biz olsun da burada salonda əyləşənlər, belə insanlardır ki, siz ağzınız açan kimi biz biləcəyik və demək istəyirsiniz. Yəni, mahiyyət üzərində dayanıb əsas məsələləri bildirəsiniz. Üçüncü, bu konferans tarixi üçün sıradan olan konferans deyilmə görə ki, Azərbaycan qəzeti dövlətin bütün məqamlarda quran əlidir. Onun ideologiyasıdır. Onun vasitəsilə biz zərbəmiz olur, ona baxıb düzlənirik. Və əvəz deyilir ki, Ulu Öndər Heydərliyev bu qədəsində xüsus qiymət verir. Bütün səhifələri araşdırır. Mən əvvəlki bəzi baş rektorlarla da tanışdığım vardı. Mən hələ çıxan şeirlərə görə, məqalələrə görə Heydərliyevi oxuyub, İraq tutduğunu tapşırıqla verir ki, belə şeyləri dövlət vəzifədə vermək olmaz. Yedinci il ön nəslinin tarixini yazması və s. Bu şeylər də bir qədər mən məlumatlayan məsələrdir. Ona görə də bu qədər bütün dövrlərdə dövlətin, millətin ümumi sözünü, ümumi hədəflərini müəyyənləşdirir və lazım gəldi onun zərbə istiqamətlərini qoyur. Bax, bu baxımdan bizə çox qiymətlidir. Amma mən bir tərəfimdə çəkmək istəyirəm, o da bundan ibarətdir ki, biz müstəqillik illərində bu tarix üzrində mümkün olmayan bir işi həyata keçirdik. İnşallah bunu rəşdirici bəzi əsərlərimiz var, onları da Ulu Tanrının möhlət versə, onları da doktor qoya bilsək, ən böyük nailiyyətimiz odur ki, biz tariximizə sahib çıxdıq. Azərbaycan tarixi bu millətin tarixi necədirsə, onu bu millətə, bu xalqa olduğu kimi təqdim etmək üçün əlimizdən gələn bilədik. Konsepsiyaları dəyişdirdik, aktiv tərəfə saxtalaşdırmış məsələlərə münasibət bildirdik. Yeni xətlər, öyrənməmiş məsələlər, böyük Azərbaycan tarixə
mənim öyrəli məsələtləndir. Borşalısından, dərbəndindən, İraman əllərindən, zəngərlərindən tutmuş şəhərlərdə bütün Azərbaycan tarixindən tarixi olan sahib çıxmaq üçün əlimizdən gələnlərdir. Amma bizim yazdığımız kitablarımız Bak Bayram Latın Amerikasında, Mətlərəm Ölkəsində, Rusiyada, Avrupa Mütləriklərində nəşr etdirsək də, onların oxuyaraq ümumi insanların malı olması bu uzun zaman tərbiyyə məsələdir. Əlbəttə, dəhşətləri dəyişdirdik. Köhnə yarandı, köhnədən keçən gənc nəsillər artıq gələcəklər, bu köhnə əldən verməyəcək. Buna biz əminik, bu böyük uğurdur. Amma bu uğurda biz asanlığına qovuşmamışıq. Mən açıq ödəməyə heç zaman ürəyində saxlamıram. Min min təəssüflər edirəm ki, biz bu ağır adımlar altında, bu çevrilişlər edirəm, milləti öz tarixinə sahib çıxmağa çağırız və konkret adımlar altında çox ciddi manələrə bu vətənin içərilərində də rast gəlmiş. Bu vətənin içərilərində də həm keçmiş konsepsiyanı qoruyub saxlamağa çalışanlar, həm onların övladları, həm onların müdafiəçiləri, həm də bu vətənin tərəqqisini istəməyən və xaricə hər yerdə xidmət edən və mənim bir kitabımda var, özünə arası özümüzdən olan özümüzdükilər. Bunlar çox ağır əngəllərimizə törədirlər. Bu əngəlləri dəf edəndə şəxin məqamlarda Azərbaycan qəzəti tarix həmsinin yanında oldu. Bütün sərflərimizin yanında oldu. Elə materiallarımız orada şəxin ətirdik ki, mən əziz dostuma, qəzət başlıqlarımdan sizə ziyyətə burada bu cəmaat qarşısında ən dərin nəfərimi bildirirəm ki, o prinsipə məsələlərin hamısına qəzətin sərflərində yer verdiniz. Verir bilərdiniz. Bu, bağlantıda, öyrəndiniz, yəni bu, nə bilim, necə səslənə bilər. Harada bir materialınız verirsə, qəzətə verdiniz. Harada hansı informasiya sahibində tutarlı bir materialınız varsa, onu verdiniz. Amma ən bizim üçün dəyərimiz odur ki, biz soyqırımların tarixi, bu işləmələr və tədbəsizlər, sizin məqalələriniz harada öncə çıxdı? Bu, yəni, Üzeyir Bəyin suallarını oxuyur, Məşrubanın suallarını, Azərbaycan əsgərisinin səhvələrində. Ondan sonra, filmiş tarifamlarımızın tarifi, harada çap oldu Azərbaycan əsgərisinin səhvələrində. Bizə daş atılımda qədim tarifdən bu vaxta qədər olan məsələlərə, prinsipal münasibətimiz harada nəşr oldu Azərbaycan əsgərisinin səhvələrində. Nədir? Qafqaz Albaniyası, Azərbaycan Albaniyası, Azərbaycan dövlətidir. Bu kişəsin qarşı yox, bizim dövlətimizdir. Ona tutarlı elmi cavab verirlər. Harada nəşr oldu Azərbaycan qərisində? Bizə deyirlər ki, boş-boş işlərlə məşğulsuz, biləcəkdən tərəfə sizin işləriniz çap olmayıb. Amma biz Los Angeles-də çap etmişik işimizi. Bizim İrəvan xanlığının tarixini dünyanın hər yerində çap etmişik. Ermənilərin əleyhinə yazdığımız real tarixini Los Angeles-də çap etmişik. Bir vaxtda Washington-da indi biz neyinək? Bizim bir il üniversitələrdə oturan adamlarımız, hətlə çox təəssüf ki, akademiklərimiz bu əsərləri görmədikləri, oxumadıkları halda dərbəndən oyuna keçməmişsiniz. Xeyr, biz dərbəndən o tərəfə də keçmişik, Los Angeles-ə də keçmişik, Qahirədə də kitablarımız çıxan. Hər yerdə və dünyanın hər yerində çox təəssüf ki, bizim bəzi struktur rəhbərlərindən, bəzi deməli, iri adlı ziyanlarımızdan fərqli olur, daha yaxşı bilər bizim tariximizi və bizə hücumlar deyirlər. Gedin onun üçün vaxtı erməni sahiblərini. Hər gün bizə hücum edilir ayrı-ayrı məsələrdən. Yəni bu işləri biz görmüşük, amma bu işləri biz görərsən, bizə çox gərəkli deyildi ki, arkadaşlarım burada oturur, bizim başqa dostlarımız var, çapırlar, amma Azərbaycan qəzətində onun nəşr olması, özəlliklə onun nəşr olması. O deməkdir ki, bu dövlətin sözüdür. Dövlət adamları qəzətə əllərin alınır, görəcəklər. Harada mübahisələr var, tariximizin vəziyyəti harada ağırlaşırlar, haqqlarla tanımlayırlar. Bu baxımdan bu qəzət bizim üçün çox qiymətlidir. Və ona görə də mən bu qədimi konferansda hürmətli qafiyyə qarbına giriş qarbizəsi üçün qarbizədənizdən qabaq. Mən qafiyyə qarbına dərin minnətlərimi bildirəcəm. Buradakı dostlarımıza, qəlum və nümayəndərimizdədir. Sizə çox dərin minnətlərimi bildirəcəm ki, siz öz yerinizdə yaşayırsınız, əsr sizə millətini etibarlədiyi yerdə vətənə bu cür xidmət etmək lazımdır. Baş saxlamaqla qoru özümü, həm qoru kimi üçün qoru?
Sən o zaman lazım olacaqsan ki, lazımlı işlərdə möhkəm dayanasın. Ona görə də bu qəzət möhkəm dayanım və mən sonda çox bəzi dostuma baxdım. Mən sizə dəyərli minnətdarlığımı bildirirəm. Bir xeyli yolda keçib gəlmişik və bizim çox şərtli işlərimiz olmaq. Bu yaxınlarda elə məsələlər oldu ki, tanışlarım biraz xatirinə dəydi. Mən də oturdum, işlədim. Azərbaycan tarix elminin inkişafının prezident qərarısı. 2 yıl dalında verdilər. Nə qədər bizim əsərlərimiz çıxıb, bu əsərlərin siyasını. Niyə verdi orada? Ne diye bilərdi siz ki, bu əsərin adı mənim kütləv oxucum nəyinə lazımdır? Amma verdi orada, o kütləv oxucu da görsün. Gör, o daş atan da görsün. O daş atanları görsünlər ki, bu insan işləyir. Zorla sunucu əlməyəsindən ki, bunda iş yoxdur. Bəs əgər tarix üstündə iş yoxdursa, bu akademiyanın hansı üstündə iş var? Sualımız çıxar bizə. Ona görə də bu məsələlərin hamısında Azərbaycan gəlsəsi bizim yanımızda oldu. Ona görə də bu konferans bizdən ötürü sıradan olan konferans deyil. Bu konferans eyni zamanda sonunda demək istəyirəm, hörmətli bəxtiyarlarım, sizə, sizin kollektivə bizim bir qədimlənmiş minnətdarla konferansımızdır. Bu elmi konferans olmadan yaraşır. Biz buna elmi xarakter veririk və ona görə də çox şadır ki, biz bu il, bu Azərbaycan gəlsəsinin 100-lüyündə 2 dəfə görüşdük. Bu görüş, mən güman edirəm ki, bizim üçün son dərəcə qiymətlidir ki, biz əvvəlkindən sonra ilin sonuna yaxın bir yekun sağol görüşümüz edirik. O sağol içində də çox qiymətli məsələlər var. Müstəqillik dövrü Azərbaycan gəlsiniz, nə çap olunursa hamısını bizə disklər verirlər. İndi bunu sizin qəzetlərə, arxivlərə getməyiniz ehtiyac yoxdur. Qalxın 8-ci mərtəbəyə, Azərbaycan gəlsinizdə nə çap olunursa hamısını oradan izləyin. Onun 18-20-ci illər bütün o biraz toplanmış kitablarını biri, tikilmiş kitablarını bizə bağışlayırlar. Və beləli mən, bizim Milli Üniversitesinin tarix institutu Azərbaycan qəzisiyle bağlı tarix bizə öyrənəndə orada davadaşa düşmədən bizə verilən bu qiymətli hədiyə ilə çıxıb yuxarıda tanış olub, öz tariximizə boğuşa bilərlər. Buna görə sizin minnətdarlığınızı bildiririk və sizə söz sizin Gözəl bir deyim var, deyir, qayda budur, igid gedər, az qalar, yaxşıdan da yamanın ağızda heç tapdalar. Siz tarixçilər, ilk jurnalistlər, talih qismət edir ki, sizdən sonra kitablar, əsərlər qalır, bizdən sonra yazılar. Və bu yazılarda biz həm baş verənlər, hadisələr, həm insanlar, şəxsiyyətlər haqqında informasiyalar və bu qəzet səhifələrində yığılır, çarnamələrində yığılır və sonra tarixçilər tərəfindən bu əsərlər formasında, kitablar formasında şərhlər yazılır, meydana gəlir. Bu mənada biz sizinlə birlikdə addımlamışıq. Azərbaycan qəzeti haqqında bizim Azərbaycan 90 bir kitabımız çıxmışdı yenə sizin iştirakınızla və Cumhuriyyət dövrü Azərbaycanına daha çox həsr olmuş. Bu kitab isə bütün Azərbaycanın 100 illik, onun 71-i bilirsiniz, təfsilatına keçirib. Bu dövrlə bağlı Azərbaycan qəzeti haqqında nələr yazıb, necə yazıb, hansı məsələlərə toxunub, o kitabda var. Və belə baxanda Azərbaycan qəzeti həm də obyektiv bir sərnamə olur, bizim müstəqilliyimizin sərnaməsidir. Həm müstəqilliyimizin atributlarından birinə çevrilir. Yəni, müstəqillik olub, Azərbaycan qəzeti çıxır. Müstəqillik əlimizdən alınır, üzərindən həbs edilir. Yenidən müstəqilliyə məhəll olmuşum, Azərbaycan qəzeti çıxır. Yəni, sanki atributdur. Eyni zamanda, dediyim kimi, Azərbaycan qəzeti müstəqillik dövrümüzün tarixi yazılır. Və Azərbaycan qəzeti obyektiv tarixçi olur. Niyə? Həm Üzeyir bəy Hacıbəyli, həm Ceyhun bəy Hacıbəyli o vaxt qəzetdə də çox olucunlar olub və Ceyhun bəyin mən sözünü istat gətirirəm ki, Azərbaycan qəzeti nə bir firmlər qəzeti, nə bir sinifin qəzeti, nə də bir kadastr qəzeti olubdur. Azərbaycan qəzeti milli forma olubdur və qarşısında Azərbaycan hökumətinin görürlüyü işləri işıqlandırma olubdur. Müstəqillik dövründə də biz bu işlə bu sahə ilə məşğul olmuşuq və
Və bununla bağlı bütün yazılar bizim qəzetin səhifələrindən olur. Yəni, Cumhuriyyət dövründə görülən bütün işlər, qəbul olunan qanunlar, qərarlar, parlament fəaliyyəti, stenoqramlardan, şərhlərdən tutmuş hər şey olub, siz məndən yaxşı bilirsiniz. Müstəqillik dövründə mərhələlər üzrə, ulu öndər Heydər Əliyevin qayıdışı, Azərbaycanın yerindən parçalanmaqdan xilası, əsri müqaviləsinin imzalanması, ölkədə sabitliyin yaranması, Azərbaycanın dünyaya inteqrasiyası, bütün mövzular, məsələlər, qanunların hamısı üçün Azərbaycan yeganə vəziyyətdir ki, rəsmi dövlət statusu daşıyır, bilirsiniz bunun yükü nədir? Azərbaycan yeganə vəziyyətdir ki, Milli Məclisin orqanıdır. Yəni, yaradıcı kollektivin orqanı deyil, yaradıcı kollektivin yaradıcı vəziyyət deyil. Bax, biz daima dövlətçiliyimizə, dövlətimizə xidmət eləmişik, sizinlə birlikdə olmuş. Artıq biz Azərbaycanın 100 yaşı qeyd elədik. Mən bir daha Yaqub müəllim başqanımla sizin hamınıza təşəkkürümü bildirirəm ki, bütün bizə lazım olan yazıların, materialların yazılmasında, işıqlanmasında hamısında bizə dəstək olduz. Kimlə biz nə xahiş elədik, kim nə bacarırdısa bu işlə bizə köklü eləmişə, şimdi bir kitabı biz bıraxdıq. Eyni zamanda biz daha bir iş gördük, çox çətin bir iş gördük bu dövrdə. Azərbaycanın 443 nömrəsi çıxmışı Cumhuriyyət dövründə. Onun bütün nömrələrimiz əldə edə bilməmiş. Və bütün arxivlərə müraciət elədik, insanlara müraciət elədik, alın çəkdirəm. Hətta bir nəfər də dedilər var, mən xahiş edətim, dedi verəcəm, vermədim səhət olacaqdır sizə. Çox böyük çətinlikdən sonra bizim məhsulkar Elçin Vəliyev bu işə girişdi. Müxtəlif yerlərdə Azərbaycanın elektron versiyası, yəni heç olmasa o qəzetin surətinin çəkilmiş həkəldə şəkildə elektron versiyası var idi. Mən öz, belə deyək də, istifadə edildə, özümün də deyək belə, inatkarlığımda biz yanaşdıq, hamısının bir təhər bir patlıq. Onların heç birində tam 443 nömrə yoxdur. Hamıda biz onları topladıq və söz verdik ki, başqalarına verməyəcəyik. Və mən sizə etmirəm sizdən, hamısı bizdə hazır olandan sonra. Mən belə hesab elədim ki, bu mənim şəxsi malımın hükümdür, bu dövlətə xas, xalqa xas vəziyyətdir. Ona görə biz bunların hamısı bu yarımçıqları olanlara da qayıtarmış. Bax, sizdə bunlar yoxdur, bunlar deyil, sizdə bu. Hamıda və bu gün biz o müasir dövrü keçən dəfə vermişdik. Deməli, Azərbaycan verir. İzləşdə başlayanlar dövrlər dünyaya qədər və Cumhuriyyət dövrünün tam 443 nömrənin elektron variantını mən istəyirəm. Deməli, bunu sizə hədiyyə edəyəm. Deməli, bizim ismimizdir. Minnətdarlıq hissi ilə sizə hədiyyə edəyəm. Niyə? Deyək ki, şəkil. Mənim də mən də şəkil çəkilmə ustası deyilir. Adamlar var ki, elə baxırlar o halde edir və gözəl şəkillər. Mən çox dərin minnətlərimi bildirirəm. Deməli, Yaqub bəy, sən deyək ki, tamamladınız. Çörəyiniz, çörəkçiyə birimlə müstəqil. Siz bununla işləyirsiniz, bunları siz deməli yaradırsınız. Biz bəzən siz alimlərə kömək edirik. Deməli, bu kitabda Yaqub müəllim özü bir gözəl məqalə ilə müasir dövrdə Azərbaycan qəzetinin işıqlandırdığı mövzuların biri ilə bağlı yaxşı bir məqalə ilə çıxış edib kitabı salmışıq. Və deməli, Yaqub müəllim özünə xatırlatdı. Son 15 ildə Tarix İnstitutu hansı işləri görüb, hansı kitabları buraxıb. Biz onu qəzetdə veririk. Bu həm də tarix üçün verilir. Sabah siz tarixçilər bu qəzet, bu elektron variant olan, bu elektron saytlar olanlar, bunlarla arxiv, bunların arxivine inanmıram. Qəzet əsl arxiv, yaşayan arxiv inanır və biz hamıya veririk. O saxlanan yerlərə özümüz başqa şəkildə tikib onunla veririk ki, qalsın elektron variantını əlin veririk.
əmək başı olduğumuz 4 ünvanlar bir hissəsiniz. Və bunda hökmən qalmalıdır və o 15 illik fəaliyyətdə ona görə bildik ki, gələcək tarixçilər, siz tarixçilər, nə isə araşdırılır, o qədirdən o məqayəni oxumaq, həmin kitablardan xəbər tutmazsınız. Bir daha gedin o kitabı götürür vərəkliyib və o kitabdan yenə bizim keçmişimizə, onda bu günümüzlə keçmiş olur. Bir daha ona səyahat edəyəsiniz. Yəni, siz tarixçilər, biz günün tarixini yazalım bir jurnal istərsəniz, illərin qərinələrin təsirlər. Bax, o mənada çox böyük minnətdarlıq hissi ilə, yəni siz bizə kömək elədiniz, biz də istəyirik ki, bu siz tarixçilər üçün əlinizin altında olsun və belə ilə sizin işinizi asanlaşırlar. Çox sağ olun, təşəkkür edirəm. Siz də başladınız, siz də qutarırıq, bu bizim mənəvi borcumuzdur. Sağ olun. Sağ olun. Olsun. Çox sağ olun. Əziz dostlar, müzakirələrə keçirilmək 5 dəqiqə. Mən xaric edirəm ki, biriyə ki, Bakhtiyar Qalın Ölüm Əlisi də getirilir. Bizim deməli, ilk çıxış müstəqillik dövründə Azərbaycan tarix məsələləri Azərbaycan Üniversitesinin səhifələridir. Deməli, tarix üzrə Elməz Oxudu Tofiq Nəcəfli və... Buyurun, buyurun. Tofiq Nəcəfli, xaric edirəm. Hörmətli yəqdəmədim, hörmətli yəqdəmədim, hörmətli həmkədim, hər ilə sağlayıram. Bu gün həqiqətən də son 5 ildə tarix üstünün əldə etdiyi uğurların geniş elmi ictimaiyyətə çatdırılmasında dövlətimizin rəsmi olmamalı Azərbaycan ölkətinin müstəsnə yeri vardır. Tarix üstünda son 15 ildə əldə olunan uğurlar ölkə başçımız Cənab İlham Əliyev tərəfindən yüksək qiymətləndirilmiş və tarix üstü ölkəmizdə tarixi araşdırmaların mərkəzi kimi yüksək qiymətləndirilmişdir və bundan irəli gələrək tarix üstü artıq son illərdə mühüm elmi, siyasi əhəmiyyət kəsb edən Azərbaycanın tarixi ərazilərinin, qədim tarixinin öyrənilməsi üçün mühüm adımlar atmışdır. İnstitutda mühüm layihələr keçirilmişdir. Bu, hər şeydən öncə Azərbaycan qədim tarixinin, qədim torpaqlarının tarixinin bölgə-bölgə işıqlandırılması və bununla bağlı dəyəri demək var ki, qiymətə sığmayan maqrafiyaların yazılması, işıqlandırılması və onların geniş ictimaiyyətə çatdırılması bir alasdə Azərbaycan ölkəti hadisəsi olmuşdur. Yada sanıram ki, 2007-2009-cu illərdə tarix institutu bir tərəfdən itirilmiş torpaqlarımızın tarixi ilə bağlı mühüm bir layihəni gerçəkləşdirdi. Və bu ahə çərçivəsində Azərbaycanın itirilən ərazilərinin tarixi ilə bağlı mühüm əsərləri ərsəyə gətirdi. Bu əsərlərin bir alasdır, ölkə başçımız tərəfindən yüksək qiymətləndirildi. Qarabağ xanlığının, İrəvan xanlığının, Naxçıvan xanlığının tarixi ilə bağlı yazılmış silsilə əsərlər dövlət mükafatına layiq görüldü. 13 əməkdaşımız bu adı qazandı. Bu, institutumuzun fəaliyyətinə verilən mühüm bir qiymət idi. Şübhəsiz ki, bunun ardınca növbəti layihələr keçirilmişdirildi. Azərbaycanın tarixi şəxsiyyətlərimizə sahib çıxmaq, Azərbaycanın tarixi torpaqlarına sahib çıxmaq layihəsi və bu layihələr keçirilmişdirilən zaman çox maraqlıdır ki, əsərə gətirilən əsərlərimizlə bağlı ilk yazılar məhz Azərbaycan ölkəsinin səhifələrində işlənilirdi və geniş ictimaiyyətə çatdırıldı və eyni zamanda tarix institutunda gerçəkləşdirilən son 10 ildə ən mühüm layihələrdən biri də şübhəsiz ki, ermənilər tərəfindən xalqımıza qarşı aparılan soyqırım cinayətlərinin elmi ictimaiyyətə, dünya elmi ictimaiyyətinə çatdırılması ilə bağlatılan adımlardır. Bununla bağlı bölgə-bölgə yazılan əsərlərimizdir və eyni zamanda dünyanın ayrı-ayrı ölkələrindən dəvət olunmuş, tanınmış şairlərin iştirakı ilə 5 beynəlxalq
soykırım konferanslarının keçirilməsidir və qeyd etməyə özümə borc bilirəm ki, həmin konferanslarla bağlı, yazılmış əsərlərlə bağlı ən mühüm yazılarımız belə məhz Azərbaycan Gəncəsinin səhifələrində işıqlandırılır. Elmi ictimaiyyətdə dünya elmi ictimaiyyətinə çatdırıldı və bu sahədə tarix institutu ilə Azərbaycan Gəncəsi arasında olan o işbirliyi son dövrlərdə də davam etməkdədir. Nəzərə alsaq, son 15 ildə tarix institutunda 500-ə yaxın elmi əsərlərimiz adda elmi əsərlərimiz çap olunurdu və çap olunan hər bildiyin əsərlərlə bağlı həm rəylər, həm də kitabla bağlı məlumatlar da demək var ki, Azərbaycan Gəncəsinin ilk dəfə bu Azərbaycan Gəncəsinin səhifələrində işıqlandırıldı və mən qəzetin başındakı hörməti Bəxtiyar müəllimə öz adından, fəaliyyətimiz adından dərin təşəkkürümü bildirirəm ki, bu sayədə əməkdaşlıq davam etdirilir və davam etdiriləcək. Təşəkkür edirəm. Çok hürmetli öğretmenim, esas sençerlerim. İş növbədə Azərbaycan Gəncəsini 101 yaşına bağlanan ölkədən bir vətəndaş olarak təbrik etmək istəyirəm. Çünkü bu bizim tariximizin doğrudan da bu çok güzel bir başkasıdır. Həqiqətin gücüsüdür. Hürmetli Yavuz Bey'in mətbəsimlərində çıxışlarında və torqların davası toplamda mən bir şey xüsus olaraq qeyd etmək istəyirəm ki, bu tarix həm də 20-ci əsr Azərbaycan tarixinin yazanlar üçün çox mühüm bir qəbərdir. Burada mənim həmkarlarım əyləşdilər, 18-20-ci ilə Cumhuriyyət dövrlərində ortaq edilər, çox vaxt dövrə tərəflərində tapa bilmədikləri sənətdən istənad etdiyi bir ünvan varsa, bir inqiradın əzərbaşlığı Azərbaycan Gəncəsidir. Ona görə də xüsusilə son 15-20 il ərzində Azərbaycan tarixinin ən mühüm problemlərini biz Azərbaycan Gəncəsinin səhifələrində tapa bilərik. Və görülən işlər bayaq mətbəsələrində bu materialların elektron variantını təqdim etdirirsiniz. Təbiyyatçı üçün çox mühüm bir sənəddir. Bəzən olur ki, müəyyən bir məqamda hansı bir faktor istifadə edərkən onu doğru və düşünməyi təsdiq etmək üçün çox illərə öyrənəcək işləmdir. Amma çox doğru və düzgün əsr olan bir məqamda varsa, mən belə hesab edirəm ki, bu Azərbaycan məsəsidir. Demək, biz 7 çirkliyi hazırlayarkən, sonradan bizim, demək, Qulandərimizin 90 ilindən bağlı ilərək adı 2 çirkin maraqlardan hazırlayarkən sonradan müstəqiliyimizin 25 ilindən əsr olmuş 2 çirkin Azərbaycan Kitabxanasının tarixi əsərini hazırlayarkən bizim istinad etdiyimiz ən mühüm nömrə şübhəsiz Azərbaycan qəzetidir və onu da deyim ki, tariximizin bir çox problemlərini İstəyər sosial-iqtisadi tariximizin, siyasi tariximizin, mədəniyyət tariximizin, hər tariximizin, Azərbaycanın beynəlxalq münasibətlər tarixinə dair bütün nömrələri Azərbaycan qəzetində tapmaq olar, istənmək olar və ona heç bir tərəddüd etmədən istinad etmək olar və bu lazımdır. Digər mühüm bir mədəm odur ki, mətbuat orqanı ilə, dövlətin ən ali mətbuat orqanı ilə İmdədiyyat Üniversitetinin ideoloji mərkəzən qurulması əmişlərdir. Çox mühüm bir mənamdır və buna görə də xüsusilə bizim təqiqlərin əməkdaşlarının şöbədə insumuzun direktoriyyat müəllimin mənim həmkanlarımın olur. Şöbədə mənim də bir neçə məqalər bu qəzetdə öz eksən tapıb mütəmadə olaraq çox olunur və mən xüsusilə də sonunduram. 2012-ci ildə idi, 2012-ci ildən daha doğrusu sonuydu və bizim qaçıqlar üçün şəhərçi yaşlandı, hörməti Prezidentimiz Cənab-ı İmhaliyyə çox sərt bir çıxış olmuşdu və ondan bağlı mən bir hazırlamışdım da və 2013-cü yılların 11 tarixində hörməti Təxtəmlərin Dilovası özünün də demək ki, qeyduasına bu məqalə ikinci şəkildə çap olundu. Çünki orada elə məqamlar var, üçün oradan da çox vaxt, 7 yaşlara səhvədə olan
Təşkil orqanlar da var ki, öz arxivlərinə də, belə deyincə, tətbiq etməmişdir. Amma əsas problemlə Azərbaycan edir. Mən Hürmət Qatiyyələrin sizə qəribdə çox böyük minnətdarlığını vətəndaşdır. Vətəndaş minnətdarlığını bilmək istəyirəm. Çünki özüm də bir arasında dəbiq etdiyim mövzu ilə bağlı, xüsusilə Azərbaycan ehtirin tarixi ilə bağlı, bizim Xəzər ehtirin tarixi ilə bağlı bir çox mühümmət olaraq bu gəzətin səhifələrində açıqlamışam. Ondan istifadə etmişəm, rəyə istifadə edirəm və mən bütün qarikdələ özlərimdə şükürümdür və minnətdarım edilmək istəyirəm. Sizə can sağlığı uğurlar. Biz həmşə, biz ilə sizin yanınızda etdik. Şükür edirəm, minnətdarım, sağ olun.